أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz istəsəydik, bunun sayəsində onu ucaldardı. Lakin o, dünyaya meyl saldı və öz istəyinə uydu. Onun məsəli itin məsəlinə bənziyir. Onu qovsan da, dilini çıxardıb ləhliyər, qovmasan da. Ayələrimizi yalan hesab edənlərin məsəli belədir. Bu əhvalatları onlara danış ki, bəlkə fikirləşələr.